Düzdür, şagirdlərin qarşısına çıxırsan. Tələbələri. Tələbələ, müəllimsən, şagirdlərdən danış, orta məktəbdən danış. Aha, orta. Sənə, seçki müəlliminə, seçki qutusuna saxta bulletin atmaq məcbur eləyirlər. Sənə şagirdlərə danışırsan, ancaq 2 üstə gəl, 2 bərabərdir 4 eləyir. Sənə haqdan, ədalətdən, vicdandan danışıb nümunə göstərəndə səni şərriyirlər. Başa düşürsə. Demagogiya davam edir. Görürsən qarşındakının anladığı boyda. Demagogiya davam edir. Səni necə yəni demagogiyadır? Danışım. Sözü qutar davam edir. Yox, necə yəni demagogiyadır? Sözü qutardın. Demagogiya nədir ümumiyyətlə? Demagogiya kütləyən xoşuna danışmaqdır. Yox. Kütləyən xoşuna danışmaqdır.